içerisinde atanı, kayıp, yurtsuz, şişe derdimizde. Yani atanı insana can atmamasından, gece namazından, seçimin dersini koruması gerektiğini, yani bu da onun içine girer mi? Ümumiyyətlə, asilikdə bəşərə tabiçilik yoxdur. Asıl olan işlərdə bəşərə tabiçilik yoxdur. Fəqət burada bir istisna var, müstəhəb əməllər məsələsi. Bir də məsələn, müstəhəb əməldir, məsələn, taravih namazını məsciddə qılmaq. Vacib yoxsa müstəhəbdir, müstəhəbdir. Ana taravih deyil, gedmə. Cümə namazı vacibdir, gələk gələsən. Bir əməl müstəhəbdirsə, o məsələdə yola vermək olar. Yəni, ana atada eyb etməz. Hə, çünki elədir ki, yəni, müstəhəb olan əmələ görə lazım deyir ki, onları əsəbləşdirəsən, sözündən çıxasən. Amma cümə namazı elə deyil. Cümə namazı fərzdir, vacibdir. İxlasla.com saytı tərəfindən təqdim olundu.